Sevdiği insanla qaçıb ailə quran, daha sonra Bakirə kimi başqa kişiyə ərə verilən Müjgan Məmmədlinin döyülməsi ilə bağlı fotolar efirə verilib. Big Az xəbər verir ki, Xəzər televiziyasında yayımlanan və Xoşqədəm Hidayət qızının aparıcılıq etdiyi Səni Axtarıram verilişində axtarılan Müjgan Məmmədli ilə bağlı bəzi təfərrüatlar ortaya çıxıb. Aparıcı bildirib ki, Müjgan döyüldükdən sonra ata evinə gəlib. Atası onu geri qaytarıb. Sanki Çinarə məsələsi yenidən təkrarlanır. Qaynana, qaynata və Müjganın həyat yoldaşı gizlənir. Hələ bu azmış kimi onu kimlərsə müdafiə edir. Məncə qaynana hər şeyi bilir. Müjganla bağlı heç kim zəng edib demir ki, onu haradasa görmüşük.